qardaş adam mağır olar, həyası olar, qisməti olar. Hər çıx git də. Hər çıx git də qardaşın doğrulması getməli. Bu millət, bu millət səni istəmirsə. Bu yaxınlarda Beyləqan rayonunda, Şahsevən kəndində, baxdınız efirlərdə, o tayda nə hadisələr baş verdi. Çoban gəlib ağacını tutub, deyir onun başını əzəcəm. Fevralın 9-unda keçiriləcək növbədənkənar parlament seçkilərində İmişlidən 3-cü dəfə namizəd olan Çingiz Gənizadə növbəti dəfə seçicilərin tənqidinə məruz qalıb. Bir qrup İmişli sakini bir araya gələrək Çingiz Gənizadənin son 10 ildə parlamentə təmsil olunmasına baxmayaraq onlar üçün heç nə etmədiyini bildirib və Çingiz Gənizadən tələb ediblər ki, o namizədliyini geri götürsün. 10 ildir Çingiz Gənizadə seçilik bu rayona, hamımızın gözünün qabağında. Olmazın biz telegramları, məktubları yazmışıq. O kişi telefonu bağlayıb oturub. Problemlər yığışıb. Sizin üstünüzə çox böyük yüklər düşür. Ağır problemlər var, sosial problemlər var. Cəmaatın, mən açıq deyim ki, elə bir ki, deputat yoxdur. O gedən qardaş buradan çıxıq gedib. Prezident də, hörmətli prezident də çıxışında dedi. Onu mən o günkü çıxışımda da dedim. Dedi ki, seçiləndən sonra o qardaş elə çıxıb gedir. Bir də 4 ildən sonra qayıdır, gəlir ki, mağa bir siyasi dəstək verir, nə bilim, nə verir. Ha, qardaş adam mağır olar, həyası olar, isməti olar. Hə, çıx git də. Hə, çıx git də. Çıxmasın doğrulması getməli. Bu millət, bu millət səni istəmirsə. Bu yaxınlarda Beyləqan rayonunda, Şahsevən kəndində, baxdınız efirlərdə, o tayda nə hadisələr baş verdi. Çoban gəlib ağacını tutub, deyir onun başını əzəcəm. Özümüzə hörmət qoyun da. Bu vəziyyətə gətirməyin cəmaatı. Allaha and olsun, cəmaat çox aqressivdir. Haydın bax, Çingizdən razı olan var mı? Yox, yox, yox. Bu millət deyir, razı deyil. O ürün görmüş, görməmiş.